Salam, ideal qazın hal tənliyi başlığından güvənin C variantının suallarına baxırıq. Başladıq. İdeal qazın mütləq temperaturu 4 dəfə artanda, temperaturu 4 dəfə artırsaq, molekulların konsentrasiyası isə 50% artır. Konsentrasiya isə 50% nə eləyir? 1,5 dəfə artır. Bəs təzyiq necə dəyişər? Təzyiq bərabərdir N KT-dən. Baxırıq ki, təzyiq temperaturla da, konsentrasiya ilə də düz asılı olduğu üçün hər ikisi artanda təzyiq də artacaq. Nə qədər? 4 vurulsun 1/5, yəni 6 dəfə artar. İkinci sualda. Qazın mütləq temperaturu T 2,8 dəfə artar, həcmi isə 2 dəfə azalar. V isə 2 dəfə azalar. İndi PV bərabərdir nü RT-dən. Baxırıq ki, təzyiq həcmlə tərs asılıdır. Yəni, həcm azalanda təzyiq artır. Temperaturla düz asılıdır. Temperatur artırsa, deməli, təzyiq də artır. Hər iki halda təzyiq bunların ikisinin də hesabına artdığı üçün nə edirik? 2,8-i vururuq 2-yə. Bu da bizə verir 5,6 dəfə artar. Bu variantı. Növbəti sualda. İdeal qazın həcmi 4 dəfə azalarsa. Qeydlərimizi götürək. Həcm azalır nə qədər? 4 dəfə. Molekulların irəliləmə hərəkətinin kinetik enerjisi. Kinetik enerji əgər artıbsa, deməli burada temperatur da artıb. Çünki kinetik enerji ilə temperatur birbaşa düz əlaqəlidir. Ona görə əgər kinetik 50% artıbsa, yəni 1,5 dəfə artıbsa, demək ki, buradan temperaturu da 1,5 dəfə artır götürək. Aha, indi təzyiqə baxaq. Təzyiq bunların hər ikisinin hesabına artacaq. Niyə? Bayaq göstərdiyimiz kimi həcmlə tərs asılıdır. Bu düşəndə təzyiq qalxır. Temperaturla da düz asılıdır. Bu da artıb. Deməli 4 vurulsun 1,5-dən 6 dəfə artar C variantı. Dördüncü suala baxırıq. Verilmiş kütləli ideal qazın mütləq temperaturu 60% artarsa, temperatur artar. Nə qədər? 1,6 dəfə. 100 idi, 60 artdı, oldu 160. Sonra 160-ı da 100-ə bölürük, eləyir 1,6. Gedişatı da deyim. Sonra həcmi 60% azalar. Yəni 100-dən 60%, 100-ü niyə götürürük? Faiz olaraq rahat olsun deyə. 100-dən 60 azalıb, olub 40. Nə qədər azaldı? 10 bölünsün 4 dəfə. Deməli, burada da nə idi? Həcm. V də azalıbsa, nə qədər? 10 bölünsün 4 dəfə. Sonda bunları indi hesablayacağıq. Aha, V azalıbsa, yenə də baxırıq ki, hər ikisi təzyiqin artmasına xidmət eləyir onsuz da. Ona görə 1,6-nı vururuq 10 bölünsün 4-ə. İndi burada da bu onlar ixtisar gedəcək. Yerdə qalacaq 16 vurulsun 4. 16 bölünsün 4. Bu da eləyir 4. 4 dəfə nə eləyər? Artar. B variantı. Və işə baxırıq. Bu da baxın, bir də bunlara mən zaman itirmək istəmirəm. Bu da bizə hansını verir? Universal qaz sabitinin açıqlamasını verir. Bir-bir açsaz görərsiniz. 6-ya baxaq. Verilmiş kütləli ideal qazın mütləq temperaturu 80% artıb. Yəni temperatur artır. Nə qədər? 80%. Yəni 1,8 dəfə. Həcmi 50% azaltsaq, təzyiq necə dəyişər? Həcm 50% azalır. Yəni 0,5 dəfə. 100-dən o düşür 50-yə, olur 2də 1 azalır. O, yəni 2 dəfə deyək də, 2 dəfə azalırsa, deməli təzyiq 2 dəfə artacaq. Təzyiq 2 dəfə həcmin hesabından artdı, bir dəfə də temperaturun. Nə edirik? 2-ni vururuq 1,8-ə, bu da eləyir 3,6 dəfə artar. Gəldik qərarlaşmış təzyiqə. Qərarlaşmış təzyiqin özünün düsturu ilə gedirik. Deməli, birinci tərəfin PV-sini 4 PV, üstə gəlirik ikinci tərəf üçün. Yenə də 4 PV. Bölürük həcmlərin cəminə. 4V ilə V-ni topladıq, oldu 5V-yə. Bərabərdir. Yuxarını topladıq 4 ilə 4-ü, oldu 8 PV. Onu da bölürük 5
5V-yə V-lər ixtisar getdi. Yerdə qaldı 8 bölünsün 5. Bu da eləyəcək 1,6P. 8-ci suala baxırıq. Qrafiklərin dəyişilməsidir, yəni fərqli formada verib. Baxaq buradan, deməli ilk hissədə, bax bu konsentrasiyadır, bu isə təzyiqdir. Birinci 1-dən 2-yə gələnə qədər təzyiq, bax bunu uzadanda təzyiqi kəsdir. Deməli təzyiq dəyişməyib, yəni izobardır. Onda biz birinci hissədə elə bir qrafik axtarmalıyıq ki, təzyiq dəyişməsin. Baxın, A-nı niyə götürə bilmirəm? Çünki burada təzyiq artıb, görürsünüzmü? Bunu silirik. Birinci hissədən söhbət gedir. İkincidə B-ni də götürə bilmirik, yenə təzyiq dəyişib. Bizə lazımdır ki, təzyiq dəyişməsin. C variantında birinci hissə bəli, təzyiq dəyişməyib. Bunu hələlik saxlayırıq. D variantında, Y variantında isə birinci hissədə təzyiq dəyişib. Qaldıq iki variantın arasında, davam edək. Növbəti prosesdə baxırıq ki, təzyiq də artıb, konsentrasiya da artıb. Bu necə prosesdir? İzotermik prosesdir. Niyə? Çünki konsentrasiya ilə deməli sıxlığa baxsaq, sıxlıq konsentrasiya ilə tərs asılıdır. Əgər konsentrasiya artıbsa, deməli sıxlıq azalıb, təzyiq də artıb. Bunlar əgər bir-biri ilə tərs asılıdırsa, bu necə prosesdir? İzotermik prosesdir. İkinci hissənin izotermik olması da D variantına uyğun gəlir. 9-cu suala baxırıq. Baxaq, birinci hissədə temperatur da artır, təzyiq də artır və sıfır nöqtəsindən keçirsə, deməli izoxor prosesdir. Yəni həcm dəyişmir. Həcm dəyişmirsə, deməli sıxlıq da dəyişmir, deməli konsentrasiya da dəyişmir. Onda ilk hissədə biz elə bir variant axtarırıq ki, orada konsentrasiya dəyişməsin. Bax, ona görə A-nı silirəm, gedir. A deyirəm, D variantını silirəm, gedir. Sonra hələlik bu qədər dayandıq. Sonra keçirik ikinci hala. Bax, birinci halda bir də onu deyim ki, temperatur artır. Konsentrasiya dəyişməsə də temperatur artır. Elə hər halda temperatur artır. Bununla girə bilməyəcək. Keçdik ikinci prosesə. İkincidə B-dən C-yə gedənə qədər temperatur sabit qalır. İkinci halda temperaturun sabit qalmadığı nə var? B-C-də C variantı var. Bunu silirəm, gedir. Davam edirik. Burada temperatur sabit qalsa da təzyiq artır. Bu o deməkdir ki, konsentrasiya da artacaq. Ona görə A variantını silirəm. Çünki burada azalır konsentrasiya. Y variantında artır. Burada da artır. Davam edirik. İndi gəldik üçüncü prosesə. C-dən D-yə gedənə qədər. C-dən D-yə gedənə qədər konsentrasiya təzyiq sabit qalıbsa, əgər təzyiq sabit qalırsa və temperatur artırsa, deməli bu izobar prosesdir. Yəni temperatur artırsa, konsentrasiya azalacaq. Temperaturun artdığı, konsentrasiyanın azaldığı da hansıdır? Sonuncu, deməli, temperaturun artdığı, konsentrasiyanın azaldığı. Aha, bu da B variantıdır. Baxın, temperatur burada artır, konsentrasiya isə aşağı düşür, azalır. 10-cu sualda. İlk hissədə. Baxırıq, təzyiq də artıb, konsentrasiya da artıb. Bu necə proses olar? İzotermik. Niyə? Çünki konsentrasiya həcmlə tərs asılıdır. Əgər konsentrasiya artıbsa, deməli həcm azalıb. Həcm azaldı, təzyiq artdısa bu necədir? İzotermik prosesdir. İlk hissə izotermik olduğu üçün, bax bu variantları silirəm bəri başdan. Sonra, izotermikdir və təzyiq artırsa, onda izotermikdir və təzyiq artırsa birinci hissədə. Onda Y variantında silirik. Davam edək. İndi ikinci hissəyə. İkinci hissə isə izobardır. Çünki təzyiq dəyişməyibdir. Burada isə izobardır, ancaq konsentrasiya artırsa, deməli temperatur düşəcək. Təzyiqin dəyişmədiyi, temperaturun da azaldığı ikinci hissə hansı olacaq? C variantı. Baxın, təzyiq dəyişməyib, ancaq temperatur düşüb. 11-ci sualda. Verilmiş kütləli qaz əvvəlcə izoxor qızdırılır. Yəni, birinci prosesdə izoxor qızdırılır. İzoxor söhbəti varsa, deməli konsentrasiya da dəyişməyəcək, qızır varsa temperatur artacaq. Konsentrasiyanın dəyişmədiyi, temperaturun artdığı variant axtardığımız üçün
S ilə B-ni silirik, gedir. Davam edərik. Sonra isə izotermik genişlənir. İzotermik odur ki, temperatur dəyişməyəcək, genişlənirsə konsentrasiya da onun əksinə azalacaq. Temperaturun dəyişmədiyi, konsentrasiyanın azaldığı, bu da oldu D variantı. 12-də 1-dən 2-yə gələnə qədər. 1-dən 2-yə gələnə qədər. Baxın, həcm azalır, temperatur da azalırsa və sıfırdan keçdiyi üçün bilirik ki, izobar prosesdir. Yəni təzyiq dəyişmir. Burada isə təzyiqdən söhbət getmir. Yəni temperatur azalır, həcm də azalırsa, onda temperaturun azaldığı, konsentrasiyanın artdığı bir variantı götürürük ilk hissədə. Temperaturun azaldığı, konsentrasiyanın artdığı, bax bu uyğun gəlmir. Bunu sildik. Burada isə konsentrasiya dəyişmir. Bunu da götürmürük. Temperaturun azaldığı, konsentrasiyanın artdığı. A variantını götürə bilərik. Y variantını da götürürük, ancaq B-ni götürə bilmərik. Çünki B-də əksinə temperatur artır. Bu belə. İki variant arasında qaldıq. Davam eləyək. Növbəti prosesdə həcm dəyişməyib. Baxın. Əgər həcm dəyişməyibsə, deməli konsentrasiya da dəyişməyib ikinci halda. Ona görə də biz A variantını götürürük, konsentrasiyanın dəyişmədiyini. Gəldik 13-cü suala. Baxaq, ilk prosesdə, deməli bu hansı qrafikdir? Bir dəqiqə bunu görsənsin. P ilə rho, sıxlıq və təzyiq. Birinci halda təzyiq artır, sıxlıq da artırsa, sıxlıq artanda axı həcm azalırdı. Həcm azalır, təzyiq artırsa, deməli bu izotermik prosesdir. Birinci hissə izotermikdir, ona görə A variantını silirik. B-ni də silirik, bu da izotermik deyil. Sonra, hətta D-ni də silirik. Digər iki variantın arasında qaldıq. Bu belə. Burada indi izotermik olsa da təzyiq neynir? Birinci halda artır. Ona görə bax yeni də silirik. Çünki baxın burada təzyiq azalır. Elə yerdə bir dənə C variantı qaldı. Heç davamına baxmağa da ehtiyac yoxdur. On dördə baxırıq. 14-də bir halından iki halına keçəndə sıxlıq necə dəyişir? Bir halında baxın, bu bizim həcmimiz, bu da bizim təzyiqimizdir. Sıxlıq da asılıdır nədən? Birbaşa həcmlə. Bir halında həcm 0,5 idi, iki halında oldu 0,1. Yəni həcm neynədir? 5 dəfə azaldı. Əgər həcm 5 dəfə azalanda sıxlıq necə dəyişər? 5 dəfə artar. Yəni əslində sıxlıq təzyiqdən asılı deyil. Nə təzyiqdən, nə temperaturdan. Asılıdır bir dənə həcmdən və tərs asılıdır. 15-ə baxırıq. Qablarda eyni növ qaz vardır. Kranı açdıqda burada da qərarlaşmış təzyiqdən istifadə edirik. Birinci tərəfi vururuq 5 PV. Üstünə gəlirik ikinci tərəfin hasilini 6 PV. Bölürük həcmlərin cəminə. 5 ilə 3-ü də topladıq, oldu 8 V. Burada 11 PV bölünsün 8. Bu da elədi C variantı. Sabit kütləli ideal qaz üzərində aparılan proseslərdən hansı izotermik genişlənmə? İzotermik deyirsə, deməli temperatur dəyişmir. Ya bu hissə olacaq, ya da bu hissə. Genişlənmə deyirsə, deməli sıxlıq azalır. Onda bu da oldu bu hissə. Yəni 3-dən 4-ə gələnə qədər. C variantı. 17-yə baxırıq. Baxıram ki, bu nədir? Qiymətini ideal qaz kvadratik sürətdən asılılıq qrafiki verilmişdir. Qrafikin ikinci nöqtəsinə uyğun təzyiqi hesablayın. Baxırıq ki, sürət deməli təzyiqlə kök altında düz asılıdır. Kök altında düz asılıdır. İndi sürət nə qədər azalıb? Bircə dəqiqə artıbmı, azalıbmı? 2 nöqtəsinə uyğun təzyiqlər. Sürət buradan 2-yə gələnə qədər 2 dəfə artıbsa, deməli təzyiq neyniyəcək? 4 dəfə artmış olacaq. Çünki kvadratik asılıdır axı. Ona görə burada da P-dən gəlib 4P-yə. Bu da elədi bu variantı. 18-ə baxırıq.
İçərisində bu qədər təzyiqdə ideal qaz olan 1/4 kənara buraxıldı. Temperatur sabit qalarsa, qabda qalan təzyiqi hesablayın. Burada neyniyək? Demək, 1/4 hissəsi. Baxın, başlanğıcdakı təzyiqi mənə verir. Qazın kənara buraxılırsa bir hissəsi, bu o deməkdir ki, həcm neyniyir? Artır. Həcm artırsa, deməli təzyiq azalacaq. Baxaq görək nə qədər azalır təzyiq. Deməli, qabda 4/4 qaz var idi tam şəkildə, düzdürmü? Onun 4-dən 1-i buraxıldısa, nə qədər artmış oldu? 4/3 qədər artdı. Aha. Daha doğrusu 4-dən 1-i buraxıldısa, deməli 4də 1 qədər artdı. 4də 1-i qədər artdısa, deməli təzyiq onun əksinə olaraq 4də 3 qədər azalacaq. Yəni 8-i bölürük 4-ə, vururuq 3-ə. İxtisar getdi, 2 vur 3-dən oldu 6, 10 üzərində 5. 6, 10 üzərində 5, bu da oldu B variantı. Baxırıq 19-a. Verilmiş kütləli ideal qazın təzyiqini 4 dəfə artırıb, təzyiqi 4 dəfə artırdıq. Həcmini 9 dəfə azaltsaq, V-nı 9 dəfə azaltdıqda kvadratik sürət necə dəyişər? İndi biz sürətin düsturunu yazırıq. V bərabərdir. Kök altında 3, P, V bölünsün M-dən. Baxırıq ki, sürət təzyiqlə də, həcmlə də kök altında düz asılıdır. Deməli, əgər təzyiq 4 dəfə artıbsa, sürət 2 dəfə artacaq. Həcm 9 dəfə azalıbsa, sürət 3 dəfə azalacaq. Onda bu da 3 bölünsün 2-dən 1,5 dəfə azalmış olur. O da oldu A variantı. Keçdik 20-yə. Verilmiş kütləli ideal qaz üzərində qapalı proses aparılıb və orta kvadratik sürətləri soruşur bizdən. Baxın, bu əyri söhbəti ki var, orada bilirik ki, izotermikdir, yəni temperatur dəyişmir. Temperatur dəyişmirsə, sürət də dəyişməyəcək təbii olaraq. Çünki P biri artır, biri azalır, bir-birlərini kondensasiya eləyirlər P ilə V. İndi burada 2 və 3 nöqtəsində sürətlər bir-birlərinə bərabər olmuş olur. 2 və 3-də. İndi görək 1 bunlardan necə yerləşir. Məsələn, rastgələ 1 ilə 2-ni götürək. 1 ilə 2-də baxıram ki, izoxor prosesdir. Əgər təzyiq qalxıbsa, deməli temperatur da qalxıb. Ümumiyyətlə isə onu deməsək də, yəni izoxordur, təzyiqlə də düz asılıdır sürət. Deməli təzyiq artıbsa, sürət də artacaq. Yəni 2-dəki sürət 1-dəkindən böyük olacaq. Ona görə bu ikisi də böyükdür 1-dən. 2 ilə 3-ün 1-dən böyük olduğu B variantı. 21-ə baxırıq. Hı -hı. 21-də arasındakı hansı münasibət doğrudur? Gəlin düsturumuzu yazaq burada. V bərabərdir. Kök altında 3 RT bölünsün M-lə. Bax, buradan baxıram ki, M-lə, bizə lazımdır M-lə, M-i soruşur bizdən. Bax, bu düstura əsasən baxıram ki, M V ilə tərs asılıdır. T ilə düz asılıdırsa, onda T-yə yaxın hissədəki M daha böyük olacaq. Yəni, ən böyük T-yə yaxından başlayırıq. 1, sonra 2, sonra 3 gəlir. 1, 2, 3 A variantı. Deməli, sabit temperaturlu ideal qazın 80% balondan çıxarsa, yerdə nə qalar? 20%. Yəni, deyək ki, 10-dan 8-i getdi, 2-si qaldı. 10-dan 2-si qaldısa, deməli, həcm neynədir? 5 dəfə artdı. Həcm 5 dəfə artdısa, təzyiq neynəyəcək? 5 dəfə azalacaq. Sabit temperaturlu. Yəni, izotermik prosesdə 5 dəfə də azaldı, D variantı. 23-ə baxaq. Baxırıq, deyir ki, Porşen, bax, buradan bura qədəri bizə D verib.
Bunu qeyd edeyim əvvəlcə. Sonra Porsche 0.5D qədər sağa sürüşdürüldü. Bunu da biraz artırdıq. Oldu 0.5D. Görək bu Porsche sağa sürüşdürəndə nə baş verəcək? Qabın həcmi artacaq da, düzdürmü? Yəni qazdakı V həcm artar. Baxaq görək nə qədər artar. Yəni əvvəlcə D idi, sonra artdı, yəni 1D idi, 1 idi. Sonra artdı oldu 1.5 isə, deməli nə qədər artdı? Elə 1.5 dəfə artdı. Həcm 1.5 dəfə artırsa, sıxlıq neyniyər? Sıxlıq həcmlə tərs asılıdır, 1.5 dəfə azalar. A variantı. 24-cü suala baxırıq. Verilmiş kütləli ideal qazın konsentrasiyasının mütləq temperaturdan asılı qrafiki verilmişdir. Birinci halda konsentrasiya azalır, temperatur isə artır. Konsentrasiya azalırsa, deməli həcm artır da. Həcm artır, temperatur da artırsa, bu necə prosesdir? İzobar prosesdir. Onda birinci hissə izobar və neyinir? Temperatur artır axı. İzobar qızma. Qızma və ya genişlənmə. Onsuz da qızma ilə genişlənmə eyni şey olacaq. İndi izobar qızma, izobar genişlənmə görək harda var? İzobar qızma var. Baxın, birinci halda izobar qızma var deyə izotermikləri, izoxoru silirəm bəri başdan. İzobar qızmada qalır. İkinci hala gəlin baxaq. İkinci halda isə temperatur sabit qalır. Çünki baxın, bax bunu uzadanda T oxunu kəsdi. Yəni temperatur sabitdir. Temperaturun sabit olduğu nədir? İzotermik. Temperatur sabitdir, ancaq sıxlıq artırsa, deməli həcm azalır da. Yəni həcm neyinir? Sıxılır. Sıxlıq artır. Konsentrasiya artırsa, deməli sıxlıq da artacaq. O da oldu izotermik sıxlıq. Bu da elədi Y variantı. Tamam. 25. 1-2 hissəsinə baxaq əvvəlcə. 1-2 hissəsini uzatdıq, gördük ki, sıxlığı kəsdi. Yəni sıxlıq dəyişmirsə, bu izoxor prosesdir. Ona görə izoxor olmayanları silirik. İzobarlar getdi. Bu belə. İzoxor temperatur artır. İzoxor qızma. Elçi də izoxor qızmadır. Davam eləyək ikinci hissədən. İkinci hissədə isə baxıram, temperatur azalır, ancaq sıxlıq artır, yəni həcm azalır. Temperaturla həcmin azaldığında nə var? İzobar var. İzobar temperatur azaldığı üçün izobar soyuma da ola bilər, sıxılma da. İzobar soyuma, sıxılma. Bir dəqiqə. İzobar sıxılır. Y variantı. 26-da. 126-cı sualda qazın temperaturu 21-dən 27-yə qədər artıb, P də sabitdir, V də sabitdir. Nə edirik? N bərabərdir. PV bölünsün KT düsturundan istifadə edirik və görürük ki, PV sabitdirsə, molekulların sayı temperaturla tərs asılıdır. Onda temperatur artıbsa, deməli, say azalıb. Bəs neçə faiz onu bilmək üçün temperaturları gəlin ilk öncə Kelvinə çevirək. 21-i çevirəndə nə edirik? Üstünə 273 gəlirik. Bu da eləyir 294. 27-ni çevirəndə üstünə gəlirik, yenə də o da olur 300. Baxıram ki, nə qədər artıb? 300-dən bax, bu ifadənin çıxanda nə qalır? 6. Deməli, 6 artıbsa, onda 6, deməli, 300-ün neçə faizidir? Bilmək üçün 6-nı vururuq 100-ə, bölürük 300-ə, ixtisar gedir, yerdə 2 qalır. Deməli, temperatur 2% artıbsa, onda konsentrasiya, nə deyim, molekulların sayı 2% azalmış olar. 27-ci sualda. 27-ci sualda birinci halda temperatur. Birinci halda temperatur deməli azalır, ancaq sıxlıq sabitdirsə, sıxlıq nə zaman sabit olurdu? İzoxor olanda. Deməli izoxor soyuma. Bu oldu izoxor soyuma. Digərlərini silək. İkinci halda isə temperatur sabit qalır, sıxlıq artır. Sıxlıq artırsa bu necə proses olacaq? Deməli sıxılma. Bu da oldu izotermik sıxılma, bu da olur C variantı. Növbəti sualda qərarlaşmış təzyiq düsturundan istifadə edirik. Sadəcə burada fərqli bir məqam var ki, biz burada V-ni görürdük, indi S görürük.
V bərabərdir S vurulsun H-dan. Baxıram ki, həcmlə sahə onsuz da düz asılıdır. Ona görə elə həcmin yerini sahə ilə əvəz edə bilərik. Ona görə baxıram bir tərəf boşdur onsuz da. Bura nə işimiz yoxdur. 4-ü vururam 160-a. Bölürük sahələrin cəminə, yəni 5 S-ə. Burada da bir S var. S-lər ixtisar olanda bu ifadədə biz də ixtisar eləsək, verəcək 128.